Mübariz müəllimə təşəkkürümüzü bildiririk və davam edirik. Ötən il 1829 tibbi xidmət icbari sığortanın baza zərfinə daxil edib. İcbari tibbi sığortanın ölkə üzrə tətbiqi üçün isə zərf hazırda yenilənir. Proses dünya praktikasına uyğun həyata keçirilir. Artıq vətəndaşlar laborator analizlərinin nəticələrini agentliyin web səhifəsindən onlayn əldə edə bilərlər. Hazırda icbari tibbi sığortanın ölkə üzrə tətbiq üçün hazırlıq prosesi gedir. Bununla bağlı baza zərfi təkmilləşdirilir. Bura daxil olan xəstəliklərin müalicə və müayinələrinin yenilənməsi üçün işlər dünya praktikasına uyğun aparılır. Hər bir ölkədə müəyyən bir xəstəlik qrupları var ki, onların yayılma tezliyi daha yüksəkdir və ölüm riski, əlillik riski daha çoxdur və bizim də əsas seçimimiz bu yöndə olacaq. Bir sıra xəstəlik qrupları var ki, onların müalicəsi üçün kifayət qədər böyük xərclər tələb olunur və bu xəstəlik qruplarının da müalicəsi baza zərfində öz əksini tapacaq. Amma bir sıra xəstəlik qrupları var ki, xəstəlik və yaxud da ki, estetik defektlər var ki, bunların aradan qaldırılması baza zərfində nəzərdə tutulmuyor. Bununla yanaşı stomatoloji müayinə və müalicələr də zərfə daxil edilməyəcək. İlin əvvəlindən Ağdaşda icbari tibbi sığorta üzrə pilot layihəyə qoşulub. Pilot ərazilərdəki tibb müəssisələrində olmayan xidmətlər üçün vətəndaşlar paytaxtda və Gəncədə fəaliyyət göstərən müqaviləli tibb mərkəzlərinə göndərilir. Artıq pilot layihə çərçivəsində daha bir yeniliyin sınağı aparılır. Bu müddət ərzində də yeniliklərimiz davam edir. Bunlardan biri də artıq laborator xidmətlərin nəticələrini vətəndaşlar sığorta olunanlar artıq xəstəxanaya müraciət etmədən də onlayn şəkildə müraciət edə bilərlər və oradan da icbari tibbi sığorta agentliyinin web səhifəsi üzərindən laborator analizlərinin nəticələrini əldə edə biləcəklər. Azərbaycanda icbari tibbi sığorta sistemi daha çox sosial həmrəylik prinsiplərinə əsaslanır. Avropa ölkələrinin təcrübəsi əsasında Azərbaycan modeli formalaşdırılıb. İqtisadi fəal şəxslər sığorta haqqı ödəyərək bu prosesdə iştirak edir. Az təminatlı ailələr, əlillər, pensiyaçılar, uşaqlar, tələbələr və bu qəbildən olan digər şəxslər icbari tibbi sığorta ödənişlərindən azad edilirlər. Qeyd edək ki, baza zərfi hazırlandıqdan sonra müvafiq dövlət qurumları ilə müzakirə olunacaq. Hazırda müqavilə bağlanacaq tibb müəssisələrinin seçimi, həmçinin tibbi iqtisadi ekspertizaların aparılması qaydaları və digər strateji plan üzərində işlənilir. Dürdanə Hacıyeva, Sərxandaş Dəmirov, Carçı.